kanalı üçün efrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Prezident İlham Əliyev Qəbələ şəhərində əhalinin mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün 3 milyon manat pul ayırdı. Bu vəsait Qəbələ şəhərində 48 mənzilli yaşayış binasının tikintisi üçün xərclənəcək. Prezident İlham Əliyev Qəbələ şəhərində əhalinin mənzil məişət şəraitinin yaxşılaşdırılması haqda sərəncam imzalayıb. Dövlət başçısı Qəbələ şəhərində istismar müddəti başa çatmış çox mənzilli binaların sakinlərinin mənzil məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə 48 mənzilli yaşayış binasının tikintisi üçün Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Qəbələ rayon icra hakimiyyətinə 3 milyon manat pul ayırıb. Prezident Qəbələ rayonunun yol nəqliyyat infrastrukturunun yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqda sərəncam imzalayıb. Sərəncam əsasən 20 min nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini rayon mərkəzindən və digər yaşayış məntəqələrdən ayıran Bum tikanlı abırıq avtomobil yolunun 2-ci kilometrliyində Bum çayı üzərində yeni körpünün tikintisi və Bum qəsəbəsinə gedən 2 kilometrlik avtomobil yolunun bərpası üçün Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyac fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə illik olaraq 2 milyon manat pul ayrılıb. Qoşulmama hərəkatının Bakıda keçirilən 18-ci samiti başa çatdı. Samitdə 4 sənəd qəbul edildi. Bakı sənədində 120 ölkənin dövlət və hökumət başçıları Dağlıq Qarabağın güc yolu ilə zəbt edilməsinin yol verilməzliyini vurğulayıblar və Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğal etdiyini bəyan ediblər. Qoşulmama hərəkatının Bakıda keçirilən 18-ci samiti 4 əsas sənədin qəbulu ilə başa çatıb. Əsasən, Bakı yekun sənədi, Bakı siyasi bəyannamə, Fələstin bəyannaməsi və Azərbaycan hökumətinə və xalqına təşəkkür və həmrəlik sənədi qəbul edilib. Sənədlər yaxın vaxtlarda dərc ediləcək. Azərbaycan Prezident Administrasiyasının Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında yazdığı kimi, Bakı yekun sənədində 120 ölkənin dövlət və hökumət başçıları ərazilərin güc yolu ilə zəbt edilməsinin yol verilməzliyini vurğulayıblar və Azərbaycan ərazilərinin Ermənistan tərəfindən işğal edildiyini bəyan ediblər. İşğal faktı beynəlxalq birlik tərəfindən bir daha dəstəklənib. Azərbaycanın ərazi bütövlüyünün dəstəklənməsi Bakı siyasi bəyannaməsində və Azərbaycan hökumətinə və xalqına təşəkkür və həmrəlik sənədində də dəstəklənib. Ermənistan bu il qoşulmama hərəkatında iştirak etmədi. Ermənistanın bu qərarı cəmiyyətdə istehza doğurub. Ermənistanın Respublika Partiyasının sədr müavini keçmiş deputat Armen Aşotyan ölkəsinin qoşulmama hərəkatının Bakıda keçirilən zirvə görüşünə qatılmamasını tənqid edib. Eks-deputat vurğulayıb ki, Ermənistan gücsüz və dişsiz xarici siyasət yürüdür. Ermənistanın Respublika Partiyasının sədr müavini keçmiş deputat Armen Aşotyan ölkəsinin qoşulmama hərəkatının Bakıda keçirilən zirvə görüşünə qatılmamasını tənqid edib. Azəri Deylinin məlumatına görə Aşotyan Azərbaycanın 2019-2022-ci illərdə qoşulmama hərəkatına sədrlik edəcəyini xatırladıb deyib ki, Azərbaycan illərdir buna hazırlaşırdı və hərəkat rəsmi Bakı üçün beynəlxalq aləmdə öz mövqeyini irəli sürmək istiqamətində əsas vəsaitlərdən birinə çevrilib. Aşotyan bildirib ki, Azərbaycan Prezidenti İlham Əliyev zirvə görüşündə nitqinin əsas hissəsini Qarabağa həsr edərək Azərbaycanın maraqlarını qoruyub. Bu fonda Ermənistan hakimiyyətinin Bakıda keçirilən beynəlxalq tədbirdə iştirak etməməyə qərar verməsi istehza doğurur, halbuki Ermənistan qoşulmama hərəkatında müşahidəçi statusundadır. Lakin bir neçə gün qabaq Ermənistanın Xarici İşlər Nazirliyi bəyan etdi ki, ölkənin bu samitdə iştirakı məqsədə uyğun deyil, deyə Aşotyan bildirib. Eks-deputat vurğulayıb ki, Ermənistan gücsüz və dişsiz xarici siyasət yürüdür.
O deyib ki, Ermənistanın yüksək vəzifəli rəsmiləri, xüsusilə parlamentin sədri və Milli Təhlükəsizlik Şurasının katibi beynəlxalq platformalarda Qarabağ məsələsi ilə bağlı danışmaqdan çəkinirlər. Beləliklə də, Azərbaycanın yüksək ranglı rəsmiləri Ermənistan hökumətinin nümayəndələrini və mövcud hakimiyyəti döyür. Onlar hər hansı bir əks tədbir görmürlər. Aşotyan Ermənistanın Xarici İşlər Naziri Zöhrab Nasakyanın BBC-yə Hard Talk verilişində verdiyi müsahibəyə də toxunub. O bildirib ki, Nasakyanın müsahibəsi uğursuz idi. General polkovnik Zakir Həsənov Brüsseldə NATO-nun toplantısında iştirak edib. Toplantıda Zakir Həsənov ABŞ Müdafiə Naziri Mark Eksperlə görüşüb. Görüşdə Azərbaycanla ABŞ arasında iki tərəfli və NATO çərçivəsində hərbi əlaqələrin inkişaf perspektivləri müzakirə edilib. NATO-nun Əfqanıstanda həyata keçirdiyi qətiyyətli dəstək missiyasına töhfə verən dövlətlərin müdafiə nazirləri səviyyəsində Brüssel şəhərində keçirilmiş toplantısı çərçivəsində ABŞ tərəfinin təşəbbüsü ilə ABŞ müdafiə naziri Mark Esperlə Azərbaycanın müdafiə naziri general polkovnik Zakir Həsənov arasında görüş keçirilib. Müdafiə Nazirliyinin mətbuat xidmətinə verilən məlumata görə, tərəflər Azərbaycanla ABŞ arasındakı tərəfli və NATO çərçivəsində hərbi əlaqələrin inkişaf perspektivlərini, o cümlədən hərbi, hərbi texniki, hərbi təhsil və hərbi tibbi sahələrində əməkdaşlığın daha da genişləndirilməsini, eləcə də regional və qlobal təhlükəsizlik məsələlərini müzakirə ediblər. Görüşdə sülh məramlarımızın NATO-nun Əfqanıstanda həyata keçirdiyi qətiyyətli dəstək qeyri-döyüş missiyasında iştirakı barədə ətraflı fikir mübadiləsi aparılıb. MDB-yə üzv ölkələrin müdafiə nazirləri oktyabrın 30-da Bakıda görüşəcəklər. Rusiyanın müdafiə naziri ordu generalı Sergey Şoygu Azərbaycana səfər edəcək. Səfərdə məqsəd Bakıda keçirilən Müstəqil Dövlətlər Birliyinə üzv ölkələrin Müdafiə Nazirləri Şurasının növbəti iclasında iştirak etməkdir. Qeyd edək ki, oktyabrın 30-da Bakıda MDB-yə üzv ölkələrin Müdafiə Nazirləri Şurasının növbəti iclası keçiriləcək. Ermənistan 2020-ci ildə müdafiə xərclərini 2018-ci ilə müqayisədə 25,3% artıracaq. Məlumata görə, ötən il Ermənistanın hərbi xərcləri 609 milyon dollar təşkil edib. Ermənistan ordusunun Qarabağdakı hərbi hissəsi Paşinyana açıqlama verib. Ermənistan 2020-ci ildə müdafiə xərclərini 2018-ci ilə müqayisədə 25,3% artıracaq. Məlumata görə, ötən il Ermənistanın hərbi xərcləri 609 milyon dollar təşkil edib. Hərbi xərclər ümumdaxil məhsulun 4%-dən çox olmamalıdır. Bununla yanaşı, 2020-ci ildə hərbi sahədə bəzi xərclərin fərqli bir məntiqə uyğun həyata keçiriləcəyini bildirmək vacibdir, deyə Paşinyan bildirib. Korrupsiyaya qarşı mübarizədə qeydə alınan nəticələr Ermənistanın müdafiə səviyyəsini artırmaq üçün istifadə ediləcək, deyə Başnazir qeyd edib. ABŞ hərbiçilərinin Suriyada IŞİD lideri Əbu Bəkir Əl-Bağdadi və onun yaxın tərəfdaşı Əbu Əl-Həsən Əl-Mühaciri zərərsizləşdirməsindən sonra qruplaşma öz yeni rəhbərini seçdi. Yeni lider Səddam Hüseynin keçmiş sabitlərindən biridir. ABŞ hərbiçilərinin Suriyada IŞİD lideri Əbu Bəkir Əl-Bağdadi və onun yaxın tərəfdaşı Əbu Əl-Həsən Əl-Mühaciri zərərsizləşdirməsindən sonra qruplaşma öz yeni rəhbərini seçib. Məlumata görə bu barədə Amerikanın Newsweek jurnalı anonim bir kəşfiyyat mənbəsinə istinadən məlumat yayıb. Bir vaxtlar Səddam Hüseynin xüsusi xidmət orqanlarında xidmət etmiş, keçmiş İraq zabiti haqda az məlumatlı olsaq da, Abdullah qardaş Əl-Bağdadi rolunu öz üzərinə götürə bilər, deyə mənbə bildirib. Qeyd edək ki, türkmən əsilli Abdullah qardaş 1976-cı ildə İraqın Mosul vilayətinə bağlı türkmən şəhəri olan Telaferdə dünyaya gəlib. Əsil adı Əmir Məhəmməd Səid Əl-Mövladdır. Qardaş Mosul Universitetində ilahiyyət təhsili alıb, din dərsləri deyib. Bu səbəbdən də
ustaz, yəni ərəbcə müəllim kimi ləqəb alıb. Daha sonra İraqda qurulan Əl-Qaidənin yerli qanadına qoşulub və burada 2000-ci illərin əvvəlində IŞİD-in gələcək lideri ilə həbsxanada tanış olub. Onun atasının Mosul məscidlərindən birində imam olduğu deyilir. Əl-Qaidə terror təşkilatında fəaliyyət göstərmiş qardaş sonralar IŞİD lideri Bağdadinin müavini Əbu Əlla Əl-Fərinin adamı olub. IŞİD 2014-cü ildə İraqın Mosul şəhərini ələ keçirəndə Bağdadini təbrik edən ilk şəxs məhz qardaş olub. 2016-cı ildə Əl-Əfri həlak olduqdan sonra Abdullah qardaş IŞİD liderinin sağ əlinə çevrilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.